Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev xüsusi ittiham qaydasında həbs edilib. Bu barədə qərar Yasamal rayon məhkəməsinin hakimi Hüseyn Səfərovun sədrliyi ilə keçirilən prosesdə elan edilib. Qərar əsasən Əliyev barəsində 5 ay həbs cəzası verilib. Qeyd edək ki, Dövlət Sərhəd Xidmətinin Mi-17 tipli helikopterinin Xızı ərazisində qəzaya uğraması nəticəsində yaralanan polkovnik leytenant Emil Cəfərov və kapitan Ramin Ədilov Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev xüsusi ittiham qaydasında məhkəmə veriblər. Belə ki, zabitlərin şikayətinin motivi partiya sədrinin 2021-ci il dekabrın 9-unda Osman Qızı TV YouTube kanalında çıxışı zamanı yaralıların Dövlət Sərhəd Xidməti rəisi General Polkovnik Elçin Quliyev tərəfindən öyrədilməsi, zərər çəkmişlərin helikopterdə olmamaları, zərər çəkmişləri ağır cinayətin törədilməsində ittiham etməsi, helikopter qəzasından sağ çıxmağın mümkünsüzlüyü barəsində ehtimal üzərində səsləndirdiyi fikirlərdir. Onlar məhkəməyə Əliyevə qarşı Cinayət Məcəlləsinin 147.1 böhtan maddəsinə uyğun olaraq xüsusi ittiham qaydasında şikayət ediblər. Şikayət ərizəsində Əliyevin 6 ay müddətini azadlıqdan məhrum edilməsi istənilib. Xatırladaq ki, Dövlət Sərhəd Xidmətinin hərbi helikopteri noyabrın 30-unda Xızı rayon ərazisində yerləşən Qaraheybət aviasiya poligonunda təlim uçuşları yerinə yetirərkən qəzaya uğrayıb. Nəticədə 14 nəfər şəhid olub. 2 nəfər polkovnik leytenant Emil Cəfərov və kapitan Ramin Ədilov yaralanıb. Faktla bağlı Baş Prokurorluğun İstintaq İdarəsində Cinayət Məcəlləsinin 352.2 uçuş və ya uçuşa hazırlıq qaydalarını pozma, ehtiyatsızlıqdan 2 və daha çox şəxsin ölümünə səbəb oldu və digər maddələr ilə cinayət işi başlanılıb. Hazırda istintaq davam edir. Gəncədə Vətən Müharibəsi şəhidinə İhsan Bulağını tikmək adı altında vətəndaşlara qarşı dələduzluq etməkdə şübhəli bilinən şəxs saxlanılıb. Polis əməkdaşlarının keçirdiyi əməliyyat zamanı məlum olub ki, şəhər sakini Anar Ağayev yaşadığı binanın sakinlərindən Vətən Müharibəsi şəhidinə Ehsan Bulağı tikdirəcəyini vəd edərək, sakinlərin müxtəlif məbləğlərdə pulunu aldatma və itibardan sui-istifadə etmə yolu ilə ələ keçirib. Saxlanılaraq istintaqa təhvil verilən Anar Ağayev törətdiyi cinayət hadisəsini etiraf edərək, əldə etdiyi pulu şəxsi ehtiyacları üçün xərclədiyini bildirib. Hazırda həmin şəxs barəsində araşdırmalar davam etdirilir. Baş Prokurorluq Milli Məclisin sabiq deputatı Şturtqar şirkətinin sahibi Nərman Əliyevin Bakının Nərmanov rayonu ərazisində ağacları qanunsuz kəsdirməsi faktı üzrə aparılan araşdırmanın ilkin nəticəsini açıqlayıb. Qurumun mətbuat xidmətindən verilən məlumata görə Bakı şəhəri Nərmanov rayonu Qayıbov küçəsi 10C ünvanında qanunsuz olaraq ağacların kəsilməsi ilə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyindən daxil olan materiallar əsasında Baş Prokurorluğun Cinayət Təqibindən Kənar İcraatlar İdarəsində araşdırmalara başlanılıb. Bununla əlaqədar prokurorluq əməkdaşları tərəfindən Regional Ekologiya və Təbii Sərvətlər İdarəsinin əməkdaşlarının iştirakı ilə qeyd edilən əraziyə baxış keçirilib. Zəruri şəxslərin izahatları alınıb və xüsusi texnika vasitəsilə torpaq qatı qazılaraq müvafiq nümunələr götürülməklə hazırda da qazıntı işləri davam etdirilir. Araşdırma zamanı müəyyən olunub ki, qeyd edilən torpaq sahəsində mövcud olmuş sərv və şam cinsli ağaclar qanunsuz olaraq kəsilərək götürülüb. Hazırda Baş Prokurorluqda araşdırmalar davam edir. Nəticəsi barədə ictimaiyyətə əlavə məlumat veriləcək, deyə qurumun mətbuat xidmətindən bildirilib. Xatırladaq ki, Nərman Əliyev Milli Məclisin 4 və 5-ci çağırış deputatı olub. Bir neçə gün əvvəl mətbuatda onun Bakıda 37 ağac kəsdirməsi və işdən çıxan əməkdaşlara maaş verməməsi ilə bağlı məlumatlar yayılmışdı. Rusiya Xarici İşlər Nazirliyi Azərbaycanın dövlət sərhədinin Kəlbəcər istiqamətindəki gərginləşmə ilə bağlı açıqlama yayıb. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarova məlumat verib. Rusiya, Ermənistan-Azərbaycan sərhədində vəziyyətin gərginləşməsindən ciddi narahatdır və tərəfləri münaqişənin hərbi yolla həllindən çəkinməyə çağırır deyə sözçü bildirib.
O, gərginlikdən qaçmağın əsas həllini sərhədin delimitasiya, demarkasiya prosesinin başlamasında görüb. Sözçü qeyd edib ki, bu məsələdə Rusiya hər tərəfli yardım etməyə hazırdır. Ermənistan diyaloq nəticəsində Türkiyə ilə diplomatik münasibətlərin qurulması və sərhədlərin açılmasını gözləyir. Bunu Ermənistan Xarici İşlər Nazirliyinin sözçüsü Vahan Unanyan iki ölkənin xüsusi nümayəndələrinin yanvarın 14-də planlaşdırılan görüşü barədə söyləyib. O, qeyd edib ki, Türkiyə hökuməti ilkin şərtlər olmadan diyaloqa başlamaq yanaşmasına dəstəkləyir. Diplomat qeyd edir ki, xüsusi nümayəndələrin ilk görüşü tanışlıq xarakteri daşıyacaq. Bir görüşdən mühüm nəticələr gözləmək çətindir, ancaq bu prosesi işə salacaq deyə o qeyd edib. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının sülh məramlılarının Qazaxıstandan qayıtması yanvarın 19-da yekunlaşacaq. Bunu Rusiya Müdafiə Naziri Ordu Generalı Sergey Şoygu açıqlayıb. KTMT sülh məramlıları Qazaxıstanda 14 sosial əhəmiyyətli obyekti mühafizə altına alıblar, deyə o vurğulayıb. Qeyd edək ki, KTMT sülh məramlı kontingenti Qazaxıstan ərazisində terror təhlükəsinin qarşısının alınması vəzifəsini sürətli şəkildə yerinə yetirib. Buna ilk növbədə Rus desantların Suriyadakı əks terror əməliyyatında əldə etdikləri döyüş təcrübəsi hesabına nail olunub. Bundan əlavə, KTMT sülh məramlılarının mühüm dövlət obyektlərini nəzarətə götürərək Qazaxıstan silahlı qüvvələrinin və digər güc strukturlarının qüvvələrini öz ölkələrinin ərazisində terrorçu və kriminal quldur dəstələrinin məhv edilməsi üçün azad etməsi də az rol oynamayıb. Əlavə olaraq bildirək ki, sülh məramlıların 2030 nəfər canlı qüvvəsi və 250 texnikası təyin olunmuş bölgələrdə yerləşdirilmişdir. Rusiya Ukrayna sərhədləri yaxınlığında hərbi təlimə başlayıb. Bu barədə Rusiya Müdafiə Nazirliyi yazılı açıqlama yayıb. 10 mindən çox hərbi heyətin iştirakı ilə Volqoqrad, Həştərxan, Stavropol, Rostov və Krasnodar bölgələrində təlimlər keçiriləcək deyə nazirlikdən bildirilib. Məlumata görə Rusiyanın Qaradəniz və Xəzərdəki donanmaları da təlimlərə qatılacaq. Tolik kimi tanınan prodüser Tarix Əliyev canlı yayımda müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçularını təhqir edib. TikTok sosial şəbəkəsində izləyiciləri ilə söhbət zamanı Maxilərlə bağlı nalayiq fikirlər səsləndirən Tolik onu əskərlərin qoruduğunu deyib. Maxi kimdir ki məni qorusun? Maxi dövlətin kəbinli arvadıdır. Ay ba ay maaş alır. Məni qoruyan mənim əskərimdir. Maxi yataqxanada yatanda mənim əskərim postda dayanır deyə Tolik bildirib. Maxı kimdir məni qorusun o maxı? O maxı məni qoruyandır. Mənim maxı hesab qorunmur. Mənim əskərim məni qorusun. Maxı, maxı, devlətin kəbinli arvadıdır. Ay bay maaş alır. Məni qoruyan mənim əskərimdir. Onlara qurban olum mən. 18 yaşında əskərimdir. Maxı gedib kazarmasında yatanda mənim əskərim gecə gündüz dayanır orada 2 saat, 2 saat hər yerdə posta dayanır. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, 2 gün ərzində Bakıda və Abşeron yarımadasında güclü cənub-qərb küləyi ilə əvəz olunacağı gözləndi. Yanvarın 13-ü axşamdan şimal-qərb küləyinin sürəti arabir güclənəcək. Qarla müşayiət olunan güclü küləy nəticəsində yanvarın 14-ü səhər çovğun olacağı ehtimalı var. Günün ikinci yarısında küləyin sürətinin inəcəyi, 14-ü axşamdan 15-i gündüzə də isə cənub-qərb küləyinə keçəcəyi ehtimal olunur. Havanın minimal temperaturunun yanvarın 14-dən 15-inə keçən gecə 0 dərəcəyə yaxın, nisbətən yüksək ərazilərdə mənfi 2 dərəcəyə dək şaxta olacağı və yolların buz bağlayacağı ehtimal olunur. Azərbaycanın rayonlarında yanvarın 13-ü axşam şimal və qərb rayonlardan başlayaraq 14-ü axşama da yağıntılı olacağı sulu qar, qar yağacağı gözlənilir. Bəzi yerlərdə intensiv və güclü olacağı ehtimalı var. Yanvarın 13-ü axşamdan 16-sına dək şimal qərb və qərb küləyi ayrı-ayrı yerlərdə güclənəcək. Havanın minimal temperaturunun 14-dən 15-inə keçən gecə mərkəzi Aran rayonlarında 0-5 dərəcə şaxta, dağlarda 8-13 dərəcə şaxta, yüksək dağlıq ərazilərdə isə 15-20 dərəcə şaxta olacağı gözlənilir. Baş Dövlət Yol Polisi İdarəsi verilən proqnozla əlaqədar sürücülərə müraciət edərək ehtiyatlı olmağı, dağlıq və dağətəyi rayonlarda sulu qar və qar yağma nəticəsində nəqliyyat vasitələrinin sürüşmə ehtimalının daha çox olmasını nəzərə alaraq şinləri qış mövsümünə uyğun olmayan avtomobillərdən mümkün qədər həmin ərazilərdə istifadə etməməyi, küləkli havaya görə avtomobilləri ağacların, iri reklam lövhələrinin aşma yaxud qopma ehtimalı olan
digər əşyaların yaxınlığında və ya altında saxlamamağı, meteoroloji şəraitə uyğun sürət həddini seçməyi, avtomobillərin şüşə yuanları və şüşə silənlərinin müəyyən edilmiş rejimdə işləməsini yoxlamağı, həmçinin zərurət olmadan yollarda qəfil manevrlər və kəskin tormozlama hərəkətləri etməməyi xahiş edir, deyə şöbə rəisi vurğuluyor. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.